Sosial şəbəkədə Bakı metrosunda bir şəxsin sərnişinlərə tibbi maska satması ilə bağlı görüntülər yayılıb. Axar az xəbər verir ki, sərnişinlər həmin şəxsin maskanı 2 manata satdığını bildiriblər. Məlumat üçün bildirək ki, prezident İlham Əliyevin xəbərdarlığından sonra ölkədəki apteklər tibbi maskalarla təmin olunub. Həmin maskalar apteklərdə 20 qəpiyə satılır. Bakı metrosunda çəkilmiş videonu təqdim edirik.